Rusiyanın Krışa Turdoma Telegram kanalının məlumatına görə Rusiya səfər edən əcnəbilərin sərhəd keçid məntəqələrində üzləşdiyi çətinliklərlə bağlı şikayətlər gəlməkdə davam edir. Turizm sahəsində fəaliyyət göstərən bir şirkət nümayəndəsi isə bildirib ki, bu həftə İtaliyalı pasport sahibləri olan 2 qız elektron vizaya malik olduqları halda Şeremetyevo hava limanında sərhəd nəzarətində 3 saatdan artıq dindirilib. Mənbənin ehtimalına görə onlara qarşı belə diqqətin səbəbi həmin turistlərin Bakıdan gəlməsidir. Ümumiyyətlə, Azərbaycandan Rusiyaya uçan reyslərə xüsusi diqqət və yoxlamalar barədə bir qədər sonra danışacağıq. Hələlik isə qeyd edim ki, məqalədə o da qeyd olunur ki, bu kimi hallar tək-tük deyil. İzbar Rus şirkətinin nümayəndəsi isə qeyd edib ki, ən çox uzun müddətli yoxlamalara məruz qalan Hindistan vətəndaşlarıdır. Stat: Demək olar, hər kəsi saxlayırlar. Klassik mənada dindirmə aparılmır. Pasportu alır və gözləməyə xahiş edirlər. Heç bir izah verilmir. Nə baş verdiyi və nə qədər çəkəcəyi barədə də məlumat yoxdur, deyə ekspert bildirib. Onun fikrincə, bu cür uzun yoxlamalar elektron vizanın tətbiqi ilə əlaqədar da ola bilər. Çünki bəzi ölkələrin vətəndaşları üçün Rusiya giriş icazəsi almaq xeyli asanlaşıb və sərhədçilər səfərin məqsədini dəqiqləşdirmək, təqdim edilən məlumatların düzgünlüyünü yoxlamaq üçün əlavə suallar verirlər. Eyni zamanda bəzi ərəb ölkələrinin vətəndaşlarına münasibətdə isə əksinə daha yumşaq yanaşma müşahidə olunur. Məsələn, Birləşmiş Ərəb Əmirliklərindən gələn turistlər, əgər onların ərəb vətəndaşlığı varsa, demək olar, heç vaxt belə yoxlama və gecikmələrlə rastlaşmırlar. Şirkət nümayəndəsinin sözlərinə görə başqa bir risk faktoru da var. Sərhəd xidmətinin əməkdaşları əsasən kişilərdən ibarət qruplara daha ehtiyatlı yanaşır. Onlar çox vaxt əlavə yoxlamalara, hətta mobil telefonların araşdırılmasına məruz qalırlar. Bütün hallarda sərhədi keçərkən əcnəbilərə məsləhət görülür ki, otel və ya tur firmalarının əldə edilmiş bron sənədlərinin, vauçerlərin və səfərin məqsədini təsdiqləyən digər rəsmi sənədlərin çap olunmuş variantı yanlarında olsun. Bu, sərhəd nəzarətini daha tez keçməkdə həlledici rol oynaya bilər. Ekspertlərin isə fikrincə yoxlama zamanı sərhədçilərə sual vermək də məsləhət deyil. Bu, vəziyyəti yalnız çətinləşdirə bilər. Əvvəldə də qeyd etdiyim məsələyə qayıdaraq qeyd edim ki, son zamanlar Azərbaycandan gələn Azərbaycan vətəndaşlarına da qarşı yoxlamalar müşahidə olunur. Ekspertlərin sözlərinə görə hazırda Azərbaycandan Rusiyaya gedənlər də bəzən əlavə yoxlamalara cəlb olunur. Bu, xüsusilə Bakıdan birbaşa uçuşlarla gələnlərdə daha çox müşahidə edilir. Son dövrdə Moskva-Bakı münasibətlərində yaranmış gərginlik fonunda sərhədçilərin Azərbaycanlılara qarşı daha diqqətli davrandığı bildirilir. Bununla belə Azərbaycan vətəndaşlarının əksəriyyəti üçün Rusiyaya viza tələb olunmadığından yoxlamalar daha çox sənədlərin düzgünlüyü və səfərin məqsədinin təsdiqi ilə bağlı olur. Mütəxəssislər Azərbaycanlılara da, Azərbaycandan turizm məqsədi ilə gələnlərə də tövsiyə edir ki, Rusiya səfər zamanı otel bronları, dəvət məktubları və digər rəsmi sənədlər mütləq üzərlərində olsun. Bu, gərəksiz gecikmələrin və şübhələrin qarşısını ala bilər.